olsun. Bu gün də bir iki şəhidimiz var. Sən yaşa Azərbaycan, başın sağ olsun. Sən yaşa Azərbaycan, başın sağ olsun. O mənim doğma anam, mən onun övladıyam. Onu mənim atam da, anam da, ana deyir. Onu mənim nənəm də, babam da, ana deyir. Alıqlanıb, ürək yanıb, köksündə sanki oradan qanlar da...